Kənd Təsərrüfatı Naziri İnam Kərimov Ağsuda fermerlərlə görüşüb, aqrar sahədə yeni inkişaf mərhələsinə qədəm qoyulduğu taxılçılıq, toxumçuluq, heyvandarlıq, arıçılıq, şəkər çuğunduru və pambıqçılığın inkişafı üçün dövlət tərəfindən subsidiyaların verildiyinə diqqət çəkilib. Aqrar sahədə texniki təminatla bağlı güzəştlər tətbiq edilir. Kənd Təsərrüfatı Nazirliyi öz fəaliyyətində kəndli və fermerlərə yaxınlıq, düzgün və səmərəli idarəçilik, innovasiyaların tətbiqi prinsiplərinə əsas götürür. Görüş iştirakçıları isə məşğul olduqları sahələrlə bağlı fikirlərini bölüşüblər. Mineral gübrələrlə, dərmanlarla, herbisid, pestisidlərlə, texnikayla təminat məsələləri ətrafında fikir mübadiləsi aparılıb. Təkliflər qeydiyyata alınıb, suallar cavablandırılıb.